Ermənistanda müxalifət hökumət binasının önündə aksiya keçirir. Publikaz xəbər verir ki, 5165 hərəkatının rəhbəri Karin Tonoyanın liderlik etdiyi aksiyada baş nazir Nikol Paşinyanın imzalayacağı sənədlərin məzmununu açıqlaması tələb olunur. Etirazçılar bildirirlər ki, bu sənəddə Qarabağın Azərbaycanın ərazisi kimi tanınacağı yer alır. Nikol Paşinyan bildirir ki, Azərbaycan və Ermənistan arasında demarkasiya və delimitasiya haqqında sənəd onun masasındadır, məzmunu gizli saxlanılır. Məlumatlar var ki, Ermənistan üçün həyati əhəmiyyətli ərazilər, strateji yüksəkliklər və bölgələr Azərbaycana veriləcək, o cümlədən Qarabağ Azərbaycanın ərazisi kimi tanınacaq. Bu sənədin məzmunu açıqlanmalıdır, aksiya iştirakçıları bildirib.